təşəkkür edirəm və bizim çox dəyərli operatorlarımız Əfqan bəy, təşəkkür edirəm sizlərə. Kamran bəy, sizlərə təşəkkür edirəm. Əz qonaqlar, doğrudan da toylarınızı, şad günlərinizi, nişan mərasimlərinizi biz Quba qrupuna və dəyərli operatorlarımıza tam etibar edə bilərik. Doğrudan da çox gözəl çəkiliş, səviyyəli çəkiliş. Burada drone da var, yuxarıdan görüntüləri çox gözəl. Elə bil ki, serial çəkirlər, maşallah. Alqışlayıram sizləri, hər zaman toylarda olasınız, bir daha təşəkkürlər.